Bərdədə güclü yangın baş verib, hadisə Güloğlular kəndində, Təzə Bazar ərazisində qeydə alınıb. Belə ki, bazarın paltar satışı hissəsində alovlanma baş verib. Yangın güclü olduğundan, alov ona yaxın mağazanı bürüyüb. Əraziyə Fövqəladə Hallar Nazirliyinin Bərdə rayon dövlət yangından mühafizə hissəsinin texnikaları və canlı qüvvəsi cəlb edilib. Bununla yanaşı Fövqəladə Hallar Nazirliyinin Yevlax rayon dövlət yangından mühafizə hissəsinin texnikaları və canlı qüvvəsi də köməyə gəlib. Yangının söndürülməsinə, habelə Ağdam, Tərtər rayonlarından da yangın söndürmə briqadaları cəlb edilib. Qeyd edək ki, bazarda baş verən geniş miqyaslı yangın artıq söndürülüb. Hazırda yangın söndürənlər mağazalarda olan kiçik ocaqların söndürülməsinə çalışırlar. Bakın ben orada bazı kutlusunlar. Yok benim normal kutlusunlar. Bazı kutlusunlar. Açın bari uşağı. İlahlı bura. Açın bari uşağı. Açın bari uşağı. Açın bari uşağı.